Hər vaxtınız xeyir. Bugünkü mövzumuz buta olacaq. Buta naxışı haqqında nə bilirsiniz? Buta deyiləndə ilk ağla gələn bizim milli geyimlərin üzərində olan naxışlardır. Əlbəttə ki, bütün geyimlərin, müəyyən xalçaların üzərində bu naxışı görəndə bilirlər ki, bu Azərbaycana məxsus. Çünki Azərbaycanın milli naxışıdır. Bugün öyrənəcəyimiz mətndə buta haqqında məlumat verilir. Butanın yaranması haqqında müəyyən fərziyyələr var. Buta Azərbaycan xalçalarında, milli geyimlərində ən çox istifadə olunan naxışlardan biridir. Butanın mənası, yaranma tarixi ilə bağlı müxtəlif fikirlər var. Buta sözünün bir mənası qönçə deməkdir. Həqiqətən də deməli, buta qönçəni, gülləçəyini xatırladır. Bu, onun bir fərziyyəsidir. Bəzi tədqiqatçılar alov dilinə bənzədiyinə görə od alov rəmzi kimi qəbul edir. İkinci fərziyyə. Digərlər isə bu butanı Tovuz quşunun təsvirlə bağlayırlar. Yəni, Tovuz quşuna bənzədirlər. Doğrudan da xalçamızda bu quşun təsvirinə tez-tez rast gəlinir. Güman etmək olar ki, sonradan Tovuz quşunun rəsmini sadələşdirmiş və buta ilə əvəz edilmişdir. Digər bir fikir isə, deməli, buta 9 rəqəmindən yaranıb. Bu ədədi istənilən başqa ədədə vurduqda alınmış ədədin rəqəmləri cəmi 9-a bərabərdir. 9 rəqəminin maraqlı belə bir xüsusiyyəti var. Deməli, baxın, 2 vur 9 18, 3 vur 9 27, 4 vur 9 36, 5 vursun 9 45, 6 vursun 9 54, 7 vursun 9 63, 9 vurulsun 8, 72, 9 vurulsun 9, 81, 90 vs. Belə davam edə bilərik. Hər birini toplayın. 1-nə 8 topla, 9, 2-nə 7, 9, 3-nə 6, 9, 4-nə 5, 9. Görsə həqiqətən də maraqlıdır. 9 yeganə belə ədəd rəqəmdir. Buna görə bir çoxlar onu müqəddəs rəqəm hesab edirlər. Hazırda üzərində bu tuta təsvir olan yüzlərcə Azərbaycan xalçası dünyanın məşhur muzeylərini bəzəyirlər. Mətnində buta ilə bağlı hansı mülahizələr verilmişdir? Siz bu fikirlə razısınız. Hansı fikirlər razı? Yəni, sizə daha uyğun olan hansıdır? Birinci fərziyyəmiz gülləçəyini yazaq. Birinci fərziyyə gülləçəyinə bənzəyir. İkinci fərziyyə alov dilini xatırladır. Üçüncü fərziyyə Tovuz quşuna bənzəyir. Dördüncü fərziyyə 9 rəqəmini xatırladır. Mən 9 rəqəmini seçirəm. Görünüşcə həqiqətən 9 rəqəminə bənzəyir. 9 ve 6 rəqəmlər bənzəyir. Mən bunu seçirəm. Təbii ki, indi siz öz fikrinizi qeyd edə bilərsiniz. Sizcə xalçalar üzərində təsvir edilmiş. Burada bunu qoyub silim. Siz artıq yazdınızsa, mən C tapşırım. Çünki burada yazacağım. Buta mətni haqqında müəllifin məqsədi nədir? Müəllifin məqsədi buta naxışının yaranmasının təsviri, haqqında məlumat vermək, araşdırmaq. Mən indi onu bir dənə yer tapım, qeyd edeyim, qoy buranı silim. Dostlar, mən burada qeyd etdim. Müəllifin məqsədi buta naxışının yaranması haqqında müxtəlif mülahizələri araşdırmaqdır. Sizcə xalçalar üzərində təsvir edilmiş əllə tutan insanlar dəvə karvanı nəyi ifadə edir? Məncə bu birlik. Birlik, bərabərlik ola bilər. Və yaxud da toy adətənələri.
yallı rəqsini xatırlada bilər. Toy adətənləri yallı rəqsi. Bu isə dəvə kərvanı isə Azərbaycanın ticaret yollarının üzerinde olmasını gösterir. Yani ticaret ülkesidir. Ticaret kervanları yani bizim ülkemizin üzerinden geçir. Naxşıların dili adlı mətni dinləyin, qeydlər götürün. Dinləyin. Ve mən səsləndirəcəm. Siz dinləyəcəksiniz. Bu mətni görməməlisiniz. Ve bu dinlədiyiniz mətn əsasında müəyyən suallara cevap verməlisiniz. Gəlin baxaq. Mətnimizin adı Naxışların dili. Xalça üzerinde müxtəlif naxışlardan istifadə edilir. Belə hesab olunur ki, hər bir naxış müəyyən bir söz ifadə edir. Hər bir sözün öz mənası var. Bəs bu naxışları necə fərqləndirirlər? Xalçalarda ən çox istifadə edilən naxışlar həndəsi elementli naxışlardır. Bu tip naxışları çox sadə formaya malikdir. Məsələn, dairə günəş ifadə edir. Deməli, özünüzə qeyd götürün. Dairə günəş ifadə edir. İkinci, ən geniş istifadə olan naxışlar nəbati naxışlardır. Nəbati, bax, bunu ikinci sinifdə təsvir sinif dərsində öyrənmişsiniz. Həndəsi nəbati naxışlar. Nəbati naxışlar güllərdən, lalə, qızıl gülü, süsən, qərənfil, yəni bir sözlə güllərdən, ağaclardan ibarət olan naxışlardır. Məsələn, nar ağacı, palıd, sərf və s. Bundan başqa heyvan motivli naxışlar da geniş yayılmışdır. Belə naxışlarda heyvan və quşların sadə təsvirləri verilir. Quş ornamentləri içərisində, tovuz quşu, göyərçin, bülbül, heyvan ornamentləri içərisində ceyran, əjdaha qədim naxışlardandır. Son olaraq deyə bilərik ki, bütün bu naxışlar insanın gündəlik həyat tərzini, məşğuliyyətini, dinini özündə əks etdirir. Xalqın yaşayışı haqqında məlumat verir. Deməli, 3 dənə naxış növündən danışıldı. Həndəsi, nəbati, yəni güllərdən. Bir də heyvan motivli naxışlarımız vardı ki, içində müəyyən heyvanların, quşların rəsimləri olurdu. Bu da bizim xalqın adət ənənəsini, onun yaşayış tərzi haqqında məlumat verir deyib. Yadınızda qalanı danışacaqsınız. Buta mətnə əsasən fikirlərə əsaslanıb. Buta od, alov rəmzi olaraq qəbul edilir. Əsaslandıq. Çünki mətində yazılmışdı ki, buta alov diliminə bənzəyir. Buta naxışı tovuz quşunun təsviri ilə bağlıdır. Bu mətində belə qeyd edilmişdi. Yəni, xalçalardakı tovuz quşu təsviri sonralar buta təsviri ilə əlaqələndirilmişdir. Və yaxud da belə bir cümlə vardı. Tovuz quşu rəsmini daha da sadələşdirilmiş formasıydı buta. Bax, bunu bu cümləyə yaza bilərik. Tovuz quşunun rəsmi sadələşdirilmiş. Sadələşdirilmiş və buta ilə əvəz olmuşdur. Buta ilə əvəz olunmuşdur. Buta 9 rəqəmindən yaranmışdır. Çünki 9 rəqəmi nə idi? Müqəddəs rəqəm hesab olunurdu.
Keçək digər tapşırımıza. Biz dedik ki, Bayxan Naxşılar dilin mətnində dedik ki, heyvan rəsmi, həndəsi və nəbati 3 dənə demişdik, qeyd etmişdik. Heyvan olan ikincidir. Heyvan yazaq. Və bizdən istəyir ki, bunu uyğun nömrələr yaz və rənglə siz artıq rəngləyərsiniz. Bu ulduz formasında olan həndəsi olacaq. Yenə də rəngləyərsiniz. Digər şəkil isə gördüyünüz isə nəbati, yəni gülləri nəzərdə tutur. Yenə də rəngləyərsiniz. Dostlar, bugünlük bu qədər.